Deməli, çox önəmli bir problemə toxunacağıq biz. Travmatoloji problemlər və oynaqlarda özünü göstərən problemlər, artroz, artrozun yaranma səbəbləri, artrozun əlamətləri və bu problemin çarəsi, əməliyyatlara nə vaxt ehtiyac duyulur, necə aparılır, müxtəlif nahiyələrdə olan ağrılar bizə nə deyir, bir balaca yaş keçirən insanlar artıq oynaqlarında ağrılardan şikayət etməyə başlayırlar. Səbəblər nədir? Hansı əlamət, hansı xəstəlikdən xəbər verir? Bunların hamısını danışacağıq. Həkimimizi alqışlayaq, dəvət edək studiyamıza. Buyursun. Ortoped travmatoloq Səman Tağıyev Azərbaycan Tibb Universitetini qırmızı diplomla bitirib. Türkiyədə Qazi Universitetində internatura keçib. 2011-2016-cı illərdə Ankara Universiteti İbn Sina Xəstəxanasında ortopediya və travmatologiya üzrə ixtisaslaşma təhsili alıb. Ankarada, İzmirdə, İstanbulda, Berlində kurslarda, bir sıra kongreslərdə, simpoziumlarda iştirak edib. Yuxarı ətrafların mikrocərrahiyyəsi, oynaqların artroskopik əməliyyatı, xoş xasiyyəli şişlərin cərrahi müalicəsi, oynaqların endoprotezləşdirilməsi və digər əməliyyatlarla məşğul olur. Hazırda Dövlət Təhlükəsizliyi Xidmətinin hərbi hospitalında çalışır. Sənan Tağıyə bizim əziz dostumuz və peşəkar mütəxəssis. Yanınızda bir, belə deyək də, insan dayaq hərəkət sistemini görürük və bu artroz məsələsində toxunacaq, amma onu dəvət eləyək studiyaya, buyursun. Dəvət eləyək. Xüsusi belə təşriflə buyurur da, gəl. Və doktorumuz... Yoxsa belə gəl. Yox, belə gəlməlisin. Bax. Keçən evə çiyin... Yarımçı qalmış qəsində. Bir balcı dedik toxunacaq, amma toxuna bilmədi. Çiyinlə haqqında heç danışa bilmədi, böyük etmək. Çiyin problemlər haqqında mühəm məlumat almaq istəyir izləyicilər. Onlar haqqında da qısa bir məlumat verək, keçək artroza. Əsas mövzuya, bəli. Çiyin problemləri nədir? Mən üzr istəyirəm. Başlamazdan əvvəl bir sualı biz interaktivdə təqdim eləyək, onu cavablandırsınlar. Görək, insanlar nə düşünürlər? Bəli. Süfrə duzu. Sizcə, yediyimiz duz, süfrə duzu, yeməkdə istifadə etdiyimiz, salatın üstünə vurduğumuz, nə bilim, işlətdiyimiz duz. İnsanda artroz yaradarmı? Artroz. Yəni, oynaqlarda duzlaşma deyirlər. Adətən el arasında da buna inanırlar. Duz yeriksə oynaqlarımızda problem yaradar. Bəlkə də yaradar, bəlkə də yaratmaz. O insanların yanaşmasını biz öyrənmək istəyirik. 81-854-də, bəli, xeyir bilmirəm, yazıb yollaya bilərsiniz. Sözcə maraqlıdır, görək, nə düşünürsünüz? Nə düşünür tamaşaçılarımız? Verişin sona qədər də bizə həkimimiz deyəcək. Yəni, çiyinə keçək. Çiyin niyə ağrıyır? Ümumiyyətlə, çiyin ağrıları orta və ortanın üstündə irəli yaşı olan insan qrupları arasında, insan arasında ən güncəl olan, yəni aktual problemlərdən biridir. Yəni, müraciət edən hər 10 xəstədən mütləq birinkisinin çiyinində bir problem olmalıdır. Bu istər gənc nəsil olsun, yəni xüsusilə də idmanla məşğul olanlar və ağır fiziki, ağır kontakt döyüşlərdə məşğul olanlar və yaxud idmanla məşğul olmayan orta və irəli yaş qrupunda olan insanların və xüsusilə də yaşlı insanların, yaşı 60-ın üstündə olan insanların ən böyük problemləri çiyinim ağrıyır problemidir, yəni çiyin ağrısı problemidir. İndi orta bir məsələ var ki, biz adətən aşağı ətrafda, yəni ayaqda olan oynaqlarda, dabanla və s. və ilə xərdan aşağında, buddan danışanda deyirik ki, bu boyda orqanizmi o öz üzərində saxlayır, əməl başı üstündən yüklüyür. Bunun nə qədər, niyə böyülə... Buna xeyri olar. Yəni, bunun səbəbi ondan ibarətdir ki, yuxarı ətraf içərisində ən hərəkətli oynaq çiyin oynağıdır. Yəni, yuxarı ətraf içərisində önə, yana, arxaya, baş üzərinə, hətta əlin, belin arxa tərəfinə doğru gedən, yəni çox hərəkətçil və çox mobil olan bir oynaq çiyin oynağı. Ən hərəkətçil odur. Ondan hərəkətçil yoxdur yəni. Dirsək oynağı sadəcə bükülü basıla bilir və bir müqdər isə... Biləy də belə. Yəni, o biləyi o şəkildə eləməyə biz üçün mütləq çiyin oynağının hərəkət etməsi lazım. Düşünün, çiyin oynağı heç hərəkət eləmədiyi halda sadəcə dirsəyə bükmə və biləyə bükmə hərəkət ola bilər. Getmir. Ona görə də çiyin oynağı çox mobil olduğu üçün və oynağın xüsusi bir anatomiyası var. Yəni, burada çiyin oynağı digər oynaqlardan fərqli olaraq, o oynağı bir yerdə tutan əzələ vətər qrupu digər oynaqlardan fərqli olaraq daha boldur və daha kütləcə daha çoxdur. Yəni, bu iki oynağı bir yerdə... Onu tutub saxlayanlar daha çoxdur. Bəli, bu iki oynağı bir yerdə tutan 4 qrup əzələ qrupu var. Yəni, bu əzələ qrupu, dediyimiz kimi, çiyin oynağını önə, yana, arxaya və yuxarıya hərəkətlətdirir. Və yaş keçdikcə, yəni irəli yaş, yaşlı insanlardan söhbət edir. Yaşlı insan qruplarında vaxt keçdikcə ağır fiziki işə məruz qalma, yenə travmalar,
Ve əlavə olarak metabolik pozuntulara səbəb olan xəstəliklər, altta yetən başqa reumatik xəstəliklər, bunlar hamısı o çiyinin hərəkətini təmin edən əzələ və tər qrupunun bu və ya digər dərəcə zədələnməsinə səbəb olur. Bu, yaşlı insanlara aiddir. İndi ortada bir məsələ var da. Biz çiyindən danışanda insanlar istənilən ağrının mı səbəbindən danışırıq deyə soruşa bilərlər. İndi biz onları bir-bir ayırt eləyəcəyik. Bu ərəfədə kiminsə sualı varsa, o ağrıları, o əlamətləri indi həkimi sadalayacaq ki, özünüzdə nəyi hiss eləsəz, siz çiyininizdə nədən şübhələnməlisiniz təxminən. Bu əlamətləri özündə görənlər, özündə duyanlar, hiss eləyənlər. Efirdə telefonumuz var, təqdim olunur. 585-35-15 şəhər telefonudur. Birbaşa zəng vuraraq sualınızı verə bilərsiniz. Canlı yayımdayıq biz ARB-də. Və ekranda həkimimizin də telefonu var. 050-717-99-44 nömrəsini zəng vuraraq da birbaşa sualı həkimimizə də verə bilərsiniz. Bu da mümkündür. Bax, əlamətləri indi bir-bir sadalayaq biz. Bəli, yəni, necə ayırt edək? Belə deyək, yəni çiyin oynağı boyun, onurğanın döş şöbəsi, kürək şöbəsi, qabırqalara daha yaxın olduğu üçün belə deyək. O həmin bölgələrin problemləri də öz növbəsində ağrı yarada bilir və ağrı yarada bilirsə də o ağrılar çiyin oynağına yansıya bilir. Amma sırf hərəkətlə bağlı olan problem, yəni qolumu qaldırarkən hərəkətdə ağrım var və yaxud yəni daimi olaraq sırf bu bölgəni göstərir, ya çiyinin ön tərəfini göstərir, ya arxa tərəfini göstərir və ya yan tərəfi, üst tərəfini göstərirsə xəstə, sırf bu hissənin ağrısı var deyir. Yəni, bariz olaraq ağrısının digər tərəflərdən gəlmədiyinin üzərində inadla duran insanlar da var ki, yəni sadəcə çiyinimin ön tərəfi ağrıyır. Bu bir, ikincisi hərəkətlə artan ağrı. Bu ikinci əlamət. Üçüncüsü də ki, gücsüzlük. Yəni, bir şeyləri qaldırmaq istədikdə və yaxud çiyini hərəkət elətdirmək istəyəndə müqayisəli olaraq, məsələn, sağ çiyində problem varsa, sağ çiyinim soldan daha zəifdir və yaxud qolumu tam olaraq qaldıra bilmirəm. Ən başlıca problem. Yəni, qolunu üfüqi vəziyyətdə 90 dərəcədən çox qaldıra bilmir o insanlar və yaxud ümumiyyətlə heç 90 dərəcəyə qədər yaxınlaşdıra bilmir qollarını. Ağrı olur, bəli. Yəni, ağrı olmaya da qaldıra bilməyən insanlar da var. Yəni, problemlər nədən ibarətdir? Əsas olaraq, yəni, oynaq səhvinə hələ keçməyək, yəni, birbaşa birləşən əzələ vətər qrupunun sümiyyə yapışma yerində olan problemləri haqqında danışaq. Danışaq. Ortada birisi də maraqlıdır. Adətən deyirlər ki, məsələn, insan aktiv həyat tərzi keçirməyəndə, oturanda, gəzməyəndə, məsələn, ayaqlarında problem yaşayır. Yaxşı, bu bütün gün hərəkət elətdirir, bu niyə ağrıyır? Əslində belədir, yəni bunların yaranma səbəbləri fərqlidir. Yəni, birinci növbədə, yəni gənc insandırsa, mütləq, yenə dediyim kimi, altında yatan səbəb ya fərqli bir xəstəlik olmalıdır. İstər reumatik xəstəliklər, istər metabolik pozuntulara səbəb olan xəstəliklər, birləşdirici toxuma xəstəlikləri ola bilər. Reumatizm ən başlıca əlamətdir, yəni bu birləşdirici toxumanı zədələyən başlıca xəstəlikdir reumatizm. Onunla bağlı problem ola bilər. Əvvəlcə keçirmiş olduğu bir travma, yəni ondan sonra tez-tez çıxan çiyin oynağı, yəni bunlar da zədələnmələrə səbəb olur. Yəni belə deyək də. Bu gənc insanlara aiddir və yaşlıların da əlbəttə ki, yaşa bağlı qidalanma pozğunluğuna bağlı toxumaların vaxt keçdikcə keyfiyyətinin itməsinə bağlı olan problemdir. Orqanizmin ümumi yaşlanmasının fonunda gedən proseslərdir. Ümumi yaşlanma fonunda yaranan problemlər var və gənc insanlarda travmaya bağlı yaranan problemlər var. İndi ortada bir məsələ var. Biz bütün bunları indi sadalamağa başlasaq, bizim bir zəngimiz var. İzləyicimiz telefon xəttindədir. Biz onun sualını eşidə bilməyəcəyik. Eşidəyik zəhmət olmasa. Akif bəy. Dinləyək. Salam əleyküm. Birazdan əlaqə yaradarıq Akif bəylə. Hə, birazdan, yaxşı. Hə, keçək, o əgər bağlardan dolayı yaranan bir problemdirsə, bəli, bağlardan dolayı yaranan problemdirsə, bağlardakı ilk problem, yəni əsasən daha çox yaşlı insan qrupu arasında daha çox rast gəlinir. Yəni, yenə dediyim ki, gəldiyi zaman ilk dediyi şey çiyinimdə ağrı və qolum hər iki, yəni qaldıra bilməmək şikayətidir. Vaxt keçdikcə o insanlar, yəni ağrı ilə bir yerdə çiyini qaldıran əzələ qrupu işləmədiyinə görə ən böyük problemlər əl üzünü yumaq, yemək yemək, saçını daramaq, qadınların yəni yenik olaraq özlərinə xidmət göstərməsi belə problemi olur. Hətta yəni, bu dərəcədə. Və bu dərəcədə. Və çünki çiyin hərəkət eləyə bilmir, yəni gücü yoxdur və ağrılıdır. Yəni bu da o insanın o çiyini hərəkət etdirə bilməməsinə gətirib çıxarır. Doktor, məndə da görüntülərimiz var, bax, burada çiyinin qısa bir anatomiyasının haqqında danışmaq istəmişik. Bu, məsələn, insanın arxadan görüntüsüdür və bu kürək sümüdür. Kürək sümüyündən başlayan əzələ qruplardır. Yapışır, indi burada düşməyib slayt olaraq. Yapışır bayaq ki, göstərdiyimiz bu sümüyün üzərində. Baş hissəsinin, yəni baş hissəsinin yanındakı bir qabarcıq var, ora yapışır. Və vaxt keçdikcə, bir sonraki görüntüyə keçək, onun üzərində başa salırıq. Dəyişək, Mayıs. Vaxt keçdikcə, dediyim kimi, bu səbəblərdən dolayı
çiğin oynağını hərəkət elətdirən vətərlərdə zamanla yırtıq əmələ gəlir. Yəni bu yırtıq göründüyü kimi, məsələn, belə bir şəkil var, məsələn, bu kürək sümüyündən başlayan və çiğin, yəni qol sümüyünün yuxarı hissəsinə yapışan vətərlərin yapışma yerinin biraz daha yuxarısında yırtılmasını göstərən bir kəndir təsəvvür eləyək və o kəndirin yavaş-yavaş qırılmasını gözümüzün qarşısına gətirək. Orada necə bir-bir saplar buraxır və qırılırsa və artıq qopursa burada da oxşar prosesdir. Bəli, zamanla işləndikcə, yəni bu, yaşlandıqca insanlarda kiçik yırtıqlar əmələ gəlir və biraz daha zora saldığı zaman, yəni fiziki olaraq daha da gücə saldığı zaman çiyinini o yırtığın ölçüsü böyüyür. Və yırtığın ölçüsü böyüdükcə də zaman keçdikcə o yırtıq ölçüsünə qədər böyüyürsə, orqanizmin avtomatik cavab olaraq orada olan iltihabi proses artır. Hı. Yəni bu yaradır ağrını, yırtığın əmələ gəlməsi yaradır hərəkətsizliyi. Yəni o insanın qolunu hərəkət etdirə bilməməsi və yaxud güc zəifliyi, güc itkisinə gətirir. O hərəkəti elətdirəcək, dartacaq, bağ artıq qırılır. Bəli, artıq yəni bir yüyən olaraq düşünün. Yəni onu kəndir olaraq düşünün. Yəni əzələ yığıldığı zaman bu kəndirdən istifadə edərək çiyini hərəkət elətdirir. Buradan bir yırtıq varsa o çiyini hərəkət eləməyəcək və insanların da yenə dediyim kimi başlıca şikayəti əlimi üzümə gətirə bilmirəm və yaxud saçımı darıya bilmirəm və yaxud paltarımı geyinə bilmirəm kimi şikayətləri olur. Yəni bunun başlıca problem yenə dediyim kimi əksər hallarda vətər qopmalarıdır. Və vətər qopmalarında əsas simptom dediyimiz kimi ağrı və hərəkətsizlik olur. Nə edirik vətər qopmalarında? Yəni müayinə etdikdən sonra xəstənin bəzi görüntüləmə metodları var. O görüntüləmə metodları ilə həqiqətən şübhələndiyimiz diaqnozun nə dərəcədə doğru olub-olmadığını göstərmək lazımdır. Orada nə var, nə yox, ona baxmaq üçün variantlar var. Bəli, əlbəttə. Bax, birinci gördüyünüz kimi ilk olaraq fizik müayinə şərtdir. Fizik müayinə tibbdə fizik müayinə, yəni həkim xəstə kontaktı təması mütləqdir yəni. Yəni heç kim xəstəni müayinə etmədən diaqnoz qoya bilməz. Mütləq fiziki olaraq bu xəstənin harda, nə hansı problemi vardır, mütləq əllə toxuna bilib öyrənilə biləcək məlumat varsa öyrənməlidir. Məsələn, bu xəstəmizin 71 yaşı var idi bu qadının. Yəni mən ona, yəni burada ilk fizik müayinəni aparırıq. Məsələn, bu qadına deyə təklif etdi ki, bu əlini yuxarıya qaldırsın mümkün olduğu qədər. Ən çox bu qədər qaldıra bilir. Yəni gördüyünüz kimi qulağından yuxarı qalxmır çiyini. Və bu xəstələrdə ilk çəkdirəcəyimiz görüntüləmə metodu rentgendir. Rentgen nəyə görə çəkirik? Yanaşı gedən oynaq problemi, yəni vətər problemi olduğundan şübhələndiyimiz halda oynaqda da bir problem varmı, yoxmu onu görmək lazımdır. Yəni bu qadında çox cüzi miqdar artrit əlamətlər olduğu halda ümumi dəyərləndirmədə oynağın normal olduğunu görürük. Sonra keçirib bir MRT çəkdirdik və MRT-də burada görüldüyü kimi bayaq iki şəkildə oxşar olaraq vətərlərin sümüyə yapışma yerində bir yırtıq hissəsi vardı. Və yırtıq hissəni gördükdən sonra bu hissədə eləmi? Bəli, bu hissədir. Bu əzələ vətərləri buradakı sümüyün altından keçərək. Biz yuxarıda sümüyü görürük, burada əzələni görürük. Bu eyni sümükdür buradakı. Sadəcə MRT görüntüsüdür bu. Əzələlər keçərək buradakı sümüyün bu hissəsinə yapışır. Və qopduğu yerdə bu şəkildə parıldayır. Yəni bu artıq sırf tip görüntüləmə şeyinə girdi. Mən özür istəyirəm doktor. Bizə zənglər də çoxdur, suallar da çoxdur. Bizim də sualımız çoxdur. Artrozla bağlı əziyyət çəkən çoxlu insan indidən zəng vurur. Bundan da danışacağıq birazdan, amma indi çiyinlərdə olan problemdən danışırıq. Bir balaca səbrinin qısa reklam fasiləsinə ayrılacağıq. Çiyində olan ağrıların səbəbləri, bunun detalları, açıqlaması, çarəsi hamısını deyəcək həkimimiz, amma birazdan. Çiyində olan problemləri biz müzakirə edirdik. Bir yaşlı insan çiyinində yaşanan problem, yəni, ağrı və bunun səbəbləri barəsində danışdınız. Dediniz ki, rentgen, birinci palpasiya kimi müayinəsi. Əlbəttə, fiziki olaraq müayinə edildikdən sonra mütləq rentgen çəkilərək oynaq səthi və yaxud oynaq quruluşu dəyərləndirilməlidir. Ondan sonra bizdə əvəz edilməz ikinci bir müayinə metodu MRT-dir. Yenə dediyim kimi, keçən bir buraxılışda da danışdıq MRT-nin biraz görüntüləmə xarakteri haqqında və MRT, yəni əzələ vətər plastik yumuşaq toxumanı çox gözəl göstərir. Yəni ona görə də yırtıq şübhələndiyimiz xəstələrə oynaq fərqləmir. Çiyin, dirsək, bilək, diz və ya hər hansı başqa bölgədə yumuşaq toxuma problemindən şübhələnirsə MRT çəkilməlidir və MRT çəkib burada parlayan hissə bu hissə yırtıq hissədir və qop beləmi? Ona yəni, bağlı qopmuş hissədir. Tamamilə tam qat yırtıq deyilir buna. Yəni o hissə qopmuş hissədir və artıq yəni MRT-də və ya müayinədə də əgər klinika göstərirsə ki, xəstədə həqiqətən də problem yırtıqdan qaynaqlıdır, o zaman mütləq olaraq cərrahi müdaxilə edilməlidir o xəstələrə. Cavan, yaşlı, yəni fərq eləməz. Yəni əgər cərrahi müdaxilədən sadəcə həddən artıq yanaşı gedən problemli xəstəlikləri varsa, ürək problemi, böyrək problemi, yəni cərrahi əməliyyata girməyə bir problem yaradacaq xəstəlikləri varsa, əlbəttə ki, onlara bir cərrahi müdaxilə olunmur, amma əks göstəriş olmadığı halda əməliyyat onlara təklif edilir mütləq. Doktor, telefon xəttində tamaşaçımız var, doktor, eşidək. Alo.
Alo. Salam Mirəli bəy, hər vaxtınız xeyir olsun. Hər vaxtın xeyir olsun. Buyurun, eşidirik sizi, doktor da sizi eşidir. Mənim bu sağ qolum əncimə qədər qalxır, ondan sonra qalxmır da sol qolum. Sol qolum, hə? İnsul xəstəsi olandan sonra 6 ildir də. İnsulsa bağlı. Həkim elə deyir, qalxacaq, düzələcək. Heç bir şansıda fərq eləmir. Əncimə qədər gücdən qalxır, dərəzqa. Bu məsələ aydındır. Yəni, təşəkkür edirik zənginiz üçün. Təşəkkürlər. Yəni, belə bir problem var. Yəni, nevroloji olaraq problem yaranırsa, yəni insul keçirmiş xəstənin mütləq beyin toxuması müəyyən hissəsində bir ölmüş beyin toxuması hissəsi olur. Və zədələnmiş beyin toxuması və ya ölmüş neyronlar, yəni o insanın bir tərəfinin sinirini və ya hərəkətini və yaxud duyusunu, yəni hissiyatını alan sinir hissəsidir. Və belə bir problem yarandığı zaman, əlbəttə ki, bu xəstə yenidən araşdırılmalıdır. O problem sırf sinirsəl mənşəli, yəni beyindən qaynaqlanan bir problemdirmi və yaxud beyindən qaynaqlı olmayan bir problem. Yəni, belə deyək, əzəllərə impuls gedir, amma əzələ yığılmır. Ya, biri də var, əzələrə impuls ümumiyyətlə heç getmir. Yəni, beyin zədəlidir, oradan yəni, heç bir impuls getmir əzələyə. Bu nevroloji bir problemdir. Yəni, ona o travmatoloq ortopedin müdaxilə edəcəyi çox da bir şey yoxdur. Yox, əgər impuls getdiyi halda qolunu qaldıra bilmirsə, amma əzələ yığılırsa, vətər probleminin olmadığından əmin olduqdan sonra müdaxilə edilə bilər. Və yaxud, yəni, onu mütləq araşdırmalıdır, amma xəstə insul keçirdikdən sonra bir şikayətlər yananırsa, böyük ehtimal problem %90 üzərində nevroloji olduğu düşünülür. Amma yenə də üstəcəyi adam bura bəli, kimdir? İlk növbədə müraciət edəcəyi insan nevropatoloqdur yəni. Nevropatoloq əgər xəstənin probleminin keçirilmiş olduğu insultə bağlı olmadığını deyirsə, o zaman travmatoloq ortopedə müraciət edərək problemin nədən qaynaqlandığını, çiyin oynağı və ya başqa problemin olduğunu öyrənmək üçün travmatoloq ortoped tərəfindən müayinə edilməlidir. Amma ana olaraq ilk müraciət elədiyi nevropatoloq həkimi onun ilk həkimidir və ilk sözü o deməlidir yəni. Yeri gəlmişkən izləyicimizə buradan səslənək. Növbəti efirlərimizdə bizim studiyamızda nevroloq, nevropatoloq, digər sahələrdən olan mütəxəssislər də olacaqlar. Yaşamaq gözəldir də çalışırıq ki, bütün sahələrdən həkimlərimizlə biz burada müzakirələr aparaq və sizin suallarınızı cavablandırsınlar. Bugün isə biz ortoped travmatoloqumuzla, çox əli mütəxəssisimizlə sümük problemlərini, oynaq problemlərini müzakirə edirik. Bunlar da oynaqlarda yaranan problemlərdən danışırıq. Çiyindən başlamışıq, birazdan artrozu keçəcəyik. Deyirlərək, oynaqda duzlaşma. Bu duz hardandır? Orada duzun nə işi var? Niyə yaranır? Əlaməti nədir? Bunların hamısını deyəcəyik. Ekranda telefonlar da var. Bizə zəng vurmaq istəsəz 585-3515 şəhər telefonunda. Həkimimizlə birbaşa əlaqə saxlamaq istəsəz 07-717-9944 öz nömrəsidir. Müraciət edə bilərsiniz və sizin suallarınızı birbaşa həkim efirdən dərhal sonra da cavablandıra bilər. Bu öz yerində. İndi yaxşı qaldı ki, bu xəstəmizə nə etdik? Yəni yırtıq olduğu təsbit olundu və biz sonrakı slayda keçəcəyimiz olmasa. Dəyişək. Maystation zəhmət olmasa. Və xəstələrə əməliyyat təklif edilir. Bu əməliyyatda nə edilir? Yəni bu sırf əməliyyat daxil bir görüntü deyil, bir animasiya şəklində bir görüntü paylaşmaq istədim. Yəni nə edirik? O vətəri, qopmuş yırtıq hissəni xüsusi implantlarla sümüyə tikirik. Buradan qopur deyir. Bunlar bəli, buradan deyək ki, bu yırtıq hissədir. Biz onu xüsusi iplərlə və əvvəlcə vətəri tuturuq. Daha sonra o ipləri vətəri sümüyə yapışacaq şəkildə və sümüyün içərisinə gömürük. Problemi tamamilə həll edir mi doktor? Yəni düzgün cərrahi texniklə yerinə yetirilirsə və əlbəttə ki, yırtığın xarakterindən, ölçülərindən, nə qədər müddətli varoluşundan asılı olaraq və xəstənin ümumi birləri soxmanın keyfiyyətindən asılı olaraq əksər hallar, %70-in üzərində uğurlu nəticə alınır bu əməliyyatlardan. Yəni, %100 əlbəttə ki, uğurlu nəticə almaq mümkün deyil. Yəni, yenə deyirəm ki, bu problemlər hər zaman var. Ona məsələn, görə bunun yenidən sonra doktor, həmin xanım belə deyək, hansı hərəkətlərini bərpa eləyir? Belə deyək, həyatı olaraq maksimum olur mu? Əlini buradan yuxarı qaldıra bilirmi? Bunu əməliyyatı olduqdan sonra təxminən 6 həftə, yəni 1 ay, 6 həftə, bəzən 3 aya qədər müəyyən reabilitasiya periodu keçir o xəstə. O reabilitasiya periodu boyunca xüsusi ortezlər verilir. Ortez nedir? Nədir? Xüsusi bir yəni yastıqlı bir qol askısıdır. Bir müddət qolu bu şəkildə qalır. Və yəni bura əməliyyat bölgəsinin üzərinə yük düşməsin deyə dartılmasın deyə o müddətdə fizioterapiya alır. Qol hərəkətləri, əzələ gücləndirici müəyyən məşqlər edir. Ondan sonra əlbəttə ki, tam olaraq
normal vəziyyətə qayıtma şansı çox böyükdür o xəstələrin. Yəni normal həyata davam edir yəni. Amma müəyyən reabilitasiya periodunu mütləq keçməlidir yəni əməliyyatdan sonra. Məsələn bir şey də öyrənmək istəyirəm. Bunu sonradan bu bağlar bərpa olunur götürürsüz yoxsa onlar daimi qalır? Xeyr, onlar qalır. Bu implantların bəziləri indi o implant xarakterindən sonra bəziləri ümumiyyətlə vaxt keçdikdən sonra tamamilə aradan qalxanlardır. Əriyənlər, bəziləri ərimir, bəziləri metaldandır. Yəni onlar sümük içərisində qalır və xüsusiyyətləri daimi olaraq sağalacağı müddət boyunca sümüyün üzərinə yapışmağa təmin edir o implantlar. Ona görə onları oradan çıxartmaq kimi bir istək yoxdur yəni. Doktor, ortada çox maraqlı bir məsələ var. Bunu soruşurlar da bizdən. Deyirlər ki, bu bizim danışdığımız bağ qopmasıdır, o vətərin qopmasıdır, bəli, bəli. Nə bilim nəyin qopması. Bu birdən-birə nəsə götürdün, dartıldı, qopdu. Belə mi olur, yoxsa o saplar bir-bir buraxır oradan, bir-bir qopur və axırda yırtılır? Hər ikisi ola bilir. Yəni anidən çox güclü fiziki zora saldığı zamanda məsələn, yıxıldı, travma aldı, çiyin üzərinə düşdü, anidən qopa bilir. Qopa bilər. Bəli, xüsusilə gənc insanlarda da daha çox olur, yəni də yıxılma sonrasında və yaxud yaşlı insanlarda da bəzən rast gəlinir əlbəttə travma alırsa və yaxud deyir ki, mənim qolum 6 aydır, 9 aydır ağrıyırdı. Keçən aydan bəri də ağrı azaldı, amma indi qolum qalxmır. Yəni belə bir şey də var. O tədricən qopa-qopa gələn iflərdir və müəyyən müddətdən sonra tam qopur və qolunu qaldıra bilmir. Yəni bu əməliyyatdan qısa bir görüntüdür, artroskopik görüntüdür bu əməliyyat. Yəni endoskopik olaraq oynaq daxilində kəsik edilmədən aparılan əməliyyatlardır bunlar. Yəni bu bayaq animasiyada göstərdiyimiz iplərdir. Bu iplər bu şəkildə sümüyə xüsusi bu implantlardır. Burada bir xüsusi bir alət var, implant sümüyün içərisinə gömülüb. Bu da qopan vətərdir. O iplər o vətəri sümüyün bu hissəsini yapışdırır. Bu da implantların olduğu yerdir və giriş sadəcə 1 2 bəzən 3 4 4 dənə dəlikdən olur yəni. Endoskopik olaraq olur. Hətta orada belə çiyində. Bəli, çiyinin yəni demək olar ki bütün oynaqların endoskopik əməliyyatları var. Barmaq oynaqlarından tutmuş bilək, dirsək, çiyin, uç sanaq, diz, topuq oynaq. Yəni hər oynağın endoskopik əməliyyatı bu hal-hazırda dünya tərəfindən qəbul edilib. Yəni o əməliyyatlar aparılır yəni əlbəttə ki. Bax məsələn belə bir əməliyyat keçirən xəstə sabah artıq onda bağlar var. O ortezlərlə müəyyən müddəti gəzir, nə edir? Sonradan onun amma çiyinində əlavə bir nəysə var, ya da ki, o özlə... Heç bir şey istəyəmir, xeyr. Ağrı olmur mu? Yox, ümumiyyətlə, heç bir narahatçılıq olmur. Xeyr, xeyr, elə bir şey yoxdur. Yəni, vücud bu implantlara qarşı tamamilə kordur. Yəni, ümumiyyətlə, bu vücud bu implantları ümumiyyətlə görmür. Çox nadir hallardır, deyək ki, 10 mində, 100 mində bir insan vardır ki, bəlkə müəyyən allergik reaksiyalar əmələ gələ bilir, amma demək olar ki, elə bir şey rast gəlinmir. Çünki tamamilə inert materiallardan hazırlanır bu implantlar. İstər ipi, istərsə də sümüyü içərisinə o vətəri tikmək üçün lazım olan implantlar özü vücud tərəfindən görülməyən, hiss edilməyən implantlardır. Aydın, bu çiyin ağrılarında vətər problemlərindən dolayı yaranan narahatlıqlar. Bəli. Yaxşı, orada digər problemlərdə biz olan əlamətlərini deyək və onların da ardın qaldırılmasından danışaq. Danışaq, indi ora digər problem əralı artroz haqqında danışmadır. İndi ora geçmədən belə bir şey deyim. Hər halda bəlkə izləyicilərdə belə bir şey sual formalaşır ki, yaxşı vətərim yırtıqda əməliyyat olmuram. Nə ola bilər? Əməliyyat olmadığı halda nə olur? O vətərlər bu sümüyü, yəni qol sümüyümüzün baş hissəsidir. Deyək ki, göstərək də orada onları, sitletin üzərindən göstərək. O əzələ vətərləri bu sümüyün baş hissəsini aşağı çəkmək funksiyası var. Yəni normalda bu sümüyün baş hissəsi kürək sümüyümüzün bu oynaq hissəsi ilə qarşı-qarşıya durmalıdır. Normal vətəri, yəni yırtığı olmayan insanda bu həmin vətərlər bu sümüyün baş hissəsini aşağı indirərək o sümüyün, iki sümüyün bir-birin qarşısında da olmağını təmin edir. Yırtıq olduqca, vaxt keçdikcə bu sümüyün baş hissəsi yavaş-yavaş yuxarı qalxır. Bax, gördüyümüz kimi orada uzun müddətli vətər yırtığı olan şəxsin bir rentgen görüntüsüdür və zamanla yuxarı qalxdıqdan sonra baş hissəsi yuxarıya tamamən dayanır və burada hərəkətsizliyin tamamən yeyilir orada. Yəni hərəkət vətər olmadığından dolayı hər hansı bir cür hərəkət etdirmək istəyir xəstə qolunu və anatomik yerini dəyişmiş oynaq vaxt keçdikcə qırdağı yeyilərək tamamən duzlaşır. Yəni buna çiyin oynağı artrozu deyilir. İndi danışacağıq o çiyin oynağı artrozu da zaman keçdikcə bu cür oynağın tək müalicəsi artıq indi protezləşdirmədir. Yəni protezə keçirsən. Başqa heç bir çarəsi yoxdur. Yəni bu oynağı dəyişmək lazımdır. Ciddi fəsad verəcək. Əlbəttə ki, yəni insanın sağlam bayaq bir dənə orada nəsə qopmuşdu. İndi o qopan şey orada böyük bir problemi olmayan insanda sonradan oynaq problemi yaranaraq vətər problemi, vətər
əməliyyatı keçirerek problemi arada qaldıra bilən insanın elə bir şansı aradan qalxmış olur. Yəni, sadəcə protez olaraq bu artıq bu oynağın problemini aradan qaldırmaq mümkün. Madam ki, buna toxunmuşsunuz, orada bir məsələni dediyin xahiş edirəm. Deyək ki, bir nəfərdə kimdəsə, əgər artıq o qopma olarsa, nə qədər müddət ərzində o sizin dediyiniz zədələnmə prosesi baş verəcək? Nə qədər, ən tez nə vaxt müraciət eləməlidir? Yəni, belə deyim, əgər qolunu qaldıramamak şikayəti varsa, sabah gözləmədən müraciət eləməlidir ki, bu bir mənalıdır. Qalxmayacaq, o qol daha qalxmayacaq öz-özünə. Yəni, əgər qaldıra bilmirsə, əlbəttə ki, deyək ki, bir həftə 10 gündür gözləyir, bir travma alıb və yaxud yaxın zamanda keçirmiş olduğu bir ağır bir fiziki yüklənməsi var, ondan sonra qolu qalxmır. Yəni, mütləq həkimə müraciət edir və ən azından problemin nə olduğunu araşdırmalıdır xəstə, bilməlidir yəni. Doktor, izləyicimiz də telefon xəttində olmalıdır. Əli bəy, eşidə bilirikmi? Alo. Salam, hər vaxtınız xeyir. Hə, vaxtınız xeyir. Eşidirsiniz, buyurun. Nə olub, nə məsələdir? Bizim narahat elədi, bizim atamız əməliyyat olubdur. Keçən il aprel ayında ürək əməliyyatı keçirdi. Ürək əməliyyatı? Ürək əməliyyatı, bəli. O gündən 3 ay sonra onun qoluna problem yaranıb, qolu qalxmır, sağ qolu. Ürək əməliyyatından sonra sağ qolu qalxmır. Əvvəllər ümumiyyətlə belə bir narahatlıq olubmu? Xeyr, heç bir narahatlıq olmayıbdır. Narahatlıq olub ki, ürəyin ağrıyır. Ürəyindən sonra heç bir qolu qalxmadığı üçün çox bir yerə müraciət eləmişik, heç bir köməyi olmayıbdır. Açıq ürək əməliyyatı mı oldu xəstəniz? Bəli, bəli, açıq ürək əməliyyatı, 4 dənə damar dəyişilib. Yəni, mütləq araşdırılmalıdır. Yəni, buradan hər hansısa konkret bir səbəbi göstərmək düzgün olması. Yəni, mütləq xəstə həkim müayinəsinə gələrək problemin nə olduğunu araşdırmaq lazımdır. Mən üzr istəyirəm, müayinə olunmu indiyə qədər? O, çiynindən bir etkən olsun. Acı? Bəli, çiyin oynağından. Çiyin oynağının etkəni olubmu? MRT-si olubmu? Yəni, belə müayinə olub? Bəli, MRT olunubsa, deyək ki, əməliyyatda yatıbdır, bir qol üstə yatıb, onun təsiridir. Sonra çoxu da deyirəm, əməliyyat vaxtı toxunublar nəyəsə, belə bir şey olubdur. Yəni, yenə ona görə deyirəm, mütləq araşdırılmalıdır. Adətən, açıq ürək əməliyyatları arxa üstə yatmış vəziyyətdə olur. Yəni, arxa üstə yatmış vəziyyətdə olduğu halda çiyin üzərinə bir problem Yəni, güc düşməyəcəyini düşünürəm. Amma orada artıq əməliyyat vaxtı xəstə vəziyyətində dəyişilibsə, yəni müəyyən sinirə bası olubsa, ondan yaranmış ola bilər. Yəni, araşdırmaq lazımdır. O qədər çox səbəb ola bilər ki, yəni konkret olaraq bundan demək düzgün olmaz. İndi yaxşı, həmin müəllimin üst tutacağı insan birinci olaraq ortoped travmatoloqdur. Yəni, əlbəttə, travmatoloq ortopedə müraciət edərək araşdırılmalıdır. İlk növbədə o oynağı qaldıra bilməmə problemi sinir mənşəlidirmi, yoxsa əzələ və tər problemidirmi və yaxud oynaq problemidirmi? Yəni, bunu mütləq araşdırmaq lazımdır. Aydın, bizim birazdan reklam fasiləmiz olacaq. O ərəfədə Sənan Tağıyev studiyamızda sizin zənglərinizi eşitməyə hazırdır. Öz nömrəsində birbaşa zəng vura bilərsiniz və verişdən dərhal sonra sizinlə əlaqə saxlanılacaq. Bizim isə telefonumuz 585-35-15-dür. Şəhər telefonu burada zəng vuraraq suallarınızı verə bilərsiniz canlı yayım ərzində. Bayaq biz sual təqdim eləmişdik. Dedik ki, dekabrın 21-də Heydər Əliyev sarayında Xalq artistləri, əməkdar artistlərinin iştirakı ilə yeni il gəlir konsert olacaq və ayın 2-si üçün də, yanvarın 2-3 tarixlərində uşaqlar üçün əla bir şənlik keçiriləcək. Bura dəvətnamə qazanmaq istəyirəm. Bizim bir sualımıza cavab versinlər ki, qana qırmızılıq verən nədir? Bunu kim zəng vurub ilk düzgün cavabı bizə bildirsə, biz ona hərəsinə, ilk iki izləyiciyə biz hərəsinə iki dəvətnamə təqdim edəcəyik. Hələli cavablar gəlir, aralarında Qızıl Əhməd Alma deyənlər də var, sonra Yerkökü Çuğundur deyənlər də var. Yəni, biz bu nəzər tuturuq, qanın tərkibində qırmızılığı verən nədir? Yəni, fiziyoloji olaraq adı nədir? Reklam fasiləsindən sonra biz sizinlə ətraflı olaraq müzakirəyə davam edəcəyik, sizin suallarınız varsa işləyəcəyik. Və artroz nədir, nə deyil, artıq buna keçəcəyik ki, bu nə olan şeydir? Artroz problemi yaşayanlar, bu əlamətləri özünə görənlər, diqqətli olsunlar. İndi bunun üzərində başlayadıq artrozları. Nədir? Əslində, bu problemin nə olduğunu bir göz qabağına gətirmək üçün bizim çox dadlı bir yeməyimiz var, bozbaş. Bozbaş sevənlər varmı aranızda? Bozbaş müğənni demirəm, bozbaş deyirəm, yemək. Yoxdur mu? Qardaş, hamı səbir də, pis yeməkdir mi? Çox bəla yeməkdir. Doğğa ilə ümumiyyətlə. Deməli, bozbaşı təsəvvür edək. Deyək ki, bir, nə bilim, orada sümüyü təsəvvür edək və onun o başında qığırdaq hissəni təsəvvür edək. İndi orada nə problem yaranır? Arxasına həkim deyəcə gözünüzün qabağına gətirir. Bir də doktor, maraqlıdır ki, təkcə artroz deyilir. Bəzən poliartroz deyə də belə yanına ifadələr qoyulur. Fərqi nədir?
artroz xəstəliyi, yəni nədir artroz? Artroz bu və ya digər səbəbdən oynaq qığırdağının zədələnməsi sonrasında oynaqda meydana çıxan simptomlar topluluğudur. Yəni, əlamətlər topluluğudur və ya birliyidir. Yəni, bu xəstələrdə bir simptom olmur, bir problem olmur. Yəni, artroz xəstəliyi mövcuddursa hər hansısa oynaqda, xüsusilə də aşağı ətrafın oynaqlarında yarandığı halda daha bariz simptomlarla, şikayətlərlə gəlir o xəstələr. Keçən verilişimizdə dediyimiz kimi, aşağı ətrafın hər hansı bir problemi xəstəni mütləq həkimə getməyə məcbur edir, yəni ondan qaça bilmir. Yəni. Vaxt ki, yəni artroz bu və ya digər səbəbdən deyək ki, qığırdaq zədələnir, xüsusilə də yaşlı qruplar, yaşlı insanlar arasında xüsusilə də yayılmış, yəni yaş xəstəliyidir bu, başlıca olaraq. Vaxt keçdikcə qığırdaq zədələnir. Vaxt keçdikcə qığırdağın zədələnməsi daha çox normalda, yəni normal insan anatomiyasına görə insanın, yəni dizdən başlasaq, diz oynağının iç tərəfinin üzərinə daha çox yük düşdüyünə görə diz oynağının iç tərəfinin qığırdağı daha çox tez zədələnir. Buradan danışırıq. Bəli, bu oynağın iç tərəfi daha çox zədələnir bayır tərəfinə görə. Və bu diz oynağında, yəni digər tərəf də əlbəttə zədələnə bilər, bu anormal anatomiya sahib olan insan üçündür. Amma normal insanda iç tərəf daha çox zədələnir vaxt keçdikcə. Yəni qığırdaq zaman keçdikcə daha çox yeyilir. Məsələn, bunun yeyilməsi üçün ilkin yaş ərəfəsi nə vaxtı, ardı nə vaxt yeyilir? Yəni o əlbəttə ki, sadəcə problem səbəb yaşdan qaynaqlanmır. Yəni yaş, artıq çəki, əlavə xəstəlikləri, şəkərli diabet, revmatizm xəstəliyi və yaxud birləşdirilmiş soxmanın xəstəliyi, keçirmiş olduğu hər hansı travma, yəni bunları dəyişir. Amma deyək ki, tamamilə yəni normal çəkili, normal sərhəd daxilində bir çəkiyə sahibdir o insan. Yaşı 60-dan sonra yavaş-yavaş deyək ki, yeyilməyə başlayır. Yəni təxminən 60-65 yaşı başqa problemləri yoxdursa, bu xəstəliyin yaranma mərhələsi olaraq düşünmək olar. Yox, əgər keçirmiş olduğu daha əvvəlcə bir oynaq daxili qırğı olubsa və yaxud həddən artıq kökdürsə həmin insan, o zaman daha erkən yaşlarda da ola bilər. Yəni bunun üçün bir məhdudiyyət yoxdur. Yəni artıq bu artıq fiziki təsir deməkdir. Yəni nə qədər tamamilə biomexaniki problemdir. Nə qədər insan ağır olsa, qığırdaq üzərinə, oynaq üzərinə gələn yükün miqdarı da çox olur. Ona görə problem sadəcə diz oynağından getmir. İstənilən hər hansı bir oynaqda artroz yarana bilər. İstər dirsək oynağında, çiyin oynağında, bilək oynağında, but çanaq oynağında, topuq oynağında aşağıda bu hissədə və ən çox qarşımıza çıxan artroz daha çox but çanaq və diz oynağında yaranır. Yəni sümüyün ilə təmasda olduğu bütün oynaqlarda. Bütün oynaqlarda vardır artroz. Hə. Yəni ona görə də yəni bu da bu gün danışacağımız isə sadəcə bu yəni daha çox yaranan artrozun hansı bölgələr daha çoxdur? Daha çoxdur but çanağı və diz oynağına. Orada fotoğraflar var. Məsələn bu var. Burada vaxt keçdikcə bayaq indi bunu daha fərqlisini də göstərəcəyik. Məsələn bu normalda insanın dediyimiz kimi iç tərəfi daha çox zədələnir dizinin. Ya bu insanda anormal bir anatomi olduğu üçün, yəni ağırlıq dizin daha çox bayır tərəfinə düşüb. Gördüyünüz kimi dizi daha əyridir bu insanın. Ona görə də bayır tərəfi daha çox zədələnir. Görürsünüz, yəni birbaşa mexanik problem olduğuna görə ağırlıq hansı tərəfə daha çox düşürsə, o tərəfi daha çox zədələyir. Və bu insanlarda nə yaranır? Simptomlar nədən ibarətdir? Birinci növbədə ağrıdır. Yəni o insan əvvəlcə hərəkətlə başlayır ağrıları. Hərəkət ilə başlayan ağrılar vaxt keçdikcə, hərəkət eləmədiyi vaxt, oturduğu və ya sakit dinləndiyi vaxtda da yarana bilir ağrılar. Bir az daha keçir, gecə bir vaxt oyanır ki, yəni heç hərəkət eləmir, nə dincəlmir, gecə yatdığı yerdə birdən-birə ağrılar başlayır, oynaq ağrılar və oyanır. Və artıq bu qığırdağın daha ileri mərhələlərdə zədələnməsi və onun ortaya çıxardığı iltihabi bir vəziyyətdir oynaqda. Yəni diz oynağının qığırdağı zədələnirsə, vücud orqanizm ona göz yummur. Yəni qığırdaq zədələndiyi anda ona qarşı bir cavab reaksiyası yaranır və çalışır vücud ki, o qığırdağı düzəltsin. Bəs qığırdağı düzəltmək üçün nə edir? Diz əvvəlcə şişir. Yəni içərisi dolur maye ilə. Birinci reaksiya budur. Bəli, birinci reaksiya odur. Dizin şişməsi. Yəni dizi şişmə ağrı ilə bərabər dizi şişir o insanın. Hərəkətlə bir yerdə belə kreptus dediyimiz xırtıltı səsləri gəlməyə başlayır hərəkətlə. Yəni bu da ki, qığırdağı yeyilmiş oynağın hərəkətdə sümük qığırdaq altındakı sümüyün bir-birinə sürtməsi zamanı ortaya çıxan səsdir. Ondan sonra dediyimiz kimi dizin içərisində dizə toplanan su. Həkimə getdim, dizimdən su çəkdilər, amma bir faydası olmadı, yenə şişki şikayətindən bir də gəlir. Yəni rentgen çəkilir, xəstə müayinə edilir, rentgen çəkilir, müayinə edildikdən sonra bilinir ki, xəstədə artroz var. Yəni ciddi şəkildə artroz var. Artıq bunun nə dərman müalicəsi, nə də başqa bir müalicəsi qalmır artıq. Yəni ciddi şəkildə artrozdan söhbət gedir.
Amma indi əməliyyatlarına gəlməmişdən qabaq artrozun nə eləmək lazımdır ki, oynaqlarımıza düşən daha doğrusu artroz daha gec yaşlarda yaransın. Mən yəni, özünü necə qorumaq olar? Bir şey soruşam. Burada uşaqların yerdə bardaş ya da tərsində belə oturması artroza gələcəkdə səbəb verərmi? Pediatrik yaş qrupunda xeyir. Yəni uşaqlarda o yaş qrupunda yaranan yəni o vərdişlər, bardaş qurması, tərsinə ayaq məşq vaxtı, 180 dərəcə diz ayaqların asılması yox. Onların heç bir artroz yaratma səbəbləri yoxdur. Xeyr. Yəni artrozun yaranma səbəbləri daxilində yəni onlar arasında daxil deyil o şey hərəkətlər. Yaxşı nədir? Yəni dediyim kimi, yəni onun yaradan səbəblər ilər yaş keçdikcə artan yaş çəki, indi profilaktikada onu deyəcəyik. Yəni artrozun yaranmaması üçün başlıca olaraq insan çəki artırmamalıdır yəni. Bu bir. Ondan sonra çəki artırma, aktiv olaraq fiziki işlə, yəni mütləq idmanla məşğul olmaq hər zaman tövsiyə edilir. Oynaq və bağ elastikliyinin qorunması üçün. Ən azından gəzmək, ən azından gündəlik hərəkətdə olmaq. Əlbəttə idman. Yəni çox insan, yəni müayinəyə gələn xəstə soruşur, mən gündə 5 kilometr gəzirəm. Gəzmək idman deyil. Yəni piyada gəzmək idman deyil. Bu idman olaraq düşünülmür. Mən özümü sığortalamaq istəyirdim axı. Mütləq, yəni minimal olaraq idman eləmək istəyirsə, qaçış yəni az tempo ilə, az templə qaçmaq lazımdır. Yəni mütləq bütün bədən hərəkət etməlidir. Gəzmək idman sayılmır. Gəzmək sadəcə skeleti və əzələləri yorur. Yəni müəyyən qədər enerji itirirsən, amma idman elədim deyir, gəlir, dincəlir, doktor, mən hər gün 5 kilometr gəzirəm piyada. Məsələn, Bakıda bulvarda deyək ki, gəzir yəni, amma bir faydası yoxdur yəni. Dediyimiz kimi, çəki, fiziki aktivliyi artırmalıdır mütləq. Ondan sonra altda yatan başqa xəstəlik, məsələn, reumatoid faktor, reumatolojik bir xəstədirsə, mütləq reumatoloq tərəfindən müalicə edilib reumatik atakların qarşısı alınmalıdır. Yəni, əvvəlcə keçirmiş olduğu bir oynaq daxili qırığı olubsa, yenə də travmatologa müraciət edərək o qırığın hal-hazırki vəziyyəti əməliyyat olubmu, olmayıb. Yəni, travmanın özü də artroza təsir göstərir. Aydın. Yəni, onlar var. Doktor, Lətafət xanım deyirlər, bizə zəng vurub. Eşidək. Alo. Cavlanda. Alo. Salam, Lətafət xanım. Salam, qızım. Salam. Hər vaxtınız xeyir olsun. Salam, qızım. Sağ ol. Qızım, mənim həkimə sualım var. Təbii ki, buyurun. Həkim, mənim oynaq, bu dizimin oynağı 25 gündür, ha, təzəlikdən olubdur. Elə bir bax çatlayır, o dizimdən ayağımın üzünə qədər o sümük var, ha. Çatlayır, ölürəm, yata bilmirəm, gəzəmirəm, dəyməkdən gəzirəm. Bir də onu deyim ki, məndə şəkər xəstəliyi var. Bəlkə, özünüz bilin, mən bilmirəm neyinimsə, birinci müraciət ki, sizə eləmişəm. Lətafə xanım, yaşınız neçədir xanım? Bəli. Yaşınız neçədir yaşınız? 45-ci ilim. Yəni, yaşlı insandır və 70-ə. Çəkiniz nə qədərdir təxminən? Çəkiniz azdır, kökdə öyrə. Yaxşı, yəni yaşlı insan olduğu üçün və sırf dediyi ağrılar böyük ehtimal oynaq qırıqda problemidir və mütləq müayinə edilməlidir. Yəni, buradan konkret olaraq sizdə bu problemdir və yaxud bu yoxdur demək düzgün deyil. Amma böyük ehtimal problemi artrozdan qaynaqlı ola bilər. Yəni, bir də bayaq dediyim kimi, metabolik pozunluğa səbəb olan xəstəliklər var, xüsusilə də diabet. Yəni, diabet xəstələrində ümumiyyətlə bütün birləşik soxmanın damar səviyyəsində zədələnməsi olduğuna görə onların bəslənməsi pozulur toxmanın. Vaxt keçdikcə bəslənməsi pozulduğu üçün diabet xəstələrində oynaqlar da zədələnir və çəki artıqlığı və yaxud qığırdaq zədələnməsi. Yəni, bunlar hamısı gətirib çıxarır artroza. Yəni, mütləq xanım müayinə etmək lazımdır, amma çox böyük ehtimal artroz olacaq onun üçün. Ortada bir məsələ var ki, məsələn, ya Lətafət xanım olsun, istər bizim auditoriyada əyləşən gənc dostlardan kimsə, yəni insan orqanizmində bu boyda nəsə bir xırda ağrı olanda elə bir hər şey yaddan çıxır, bütün fikir yönəlir o ağrıya. Bəli, əlbəttə. Mən kimi arada kimsə külçü düşsə, ümumiyyətlə, bu lap iki qat artır. Yaxşı, indi Lətafət xanım və başqa izləyicilərə biz bu ağrıdan qurtulmağın yollarını gəlin deyək. Profilaktik olaraq, yəni o səviyyə çatmamaq üçün yenə dediyim kimi, çəki itirəcək mütləq insan, yəni çox kilolu olmayacaq bir. Aktiv idmanla məşğul olacaq iki. Yəni, başqa xəstəliklər varsa, onları alovlanmasına səbəb olmayacaq o xəstəliklərin və onları mütləq müalicə etdirməlidir. Üç. Yəni, artıq bunlara da riayət eləməyib. Artıq müraciət edirik ki, yox, məndə artıq problem yaranmışdır və biz də onu müayinə edirik, baxırıq ki, dizində artroz və yaxud but sanağında, başqa oynağında bir artrozu və ya uzlaşması var. Məsələn, bu diz oynağının rentgendir, artritik diz oynağıdır bu. Yəni, artıq qığırdağa zədələnmiş oynağın rentgen görüntüsüdür. Bax, görürsünüzmü, mexanik olaraq burada nə qədər şəkil dəyişikliyi var? Zamanla buradakı məsafə qısalması qığırdağın yiyilərək oynaq səthinin bir-birinə yaxınlaşması deməkdir.
Bu hissədə gördüyünüz bu tikan şəklində olan sümük sıxıntıları zamanla sümüyün basılaraq yana doğru böyüməsidir. Yəni. Bunlar sırf artroza xas olan əlamətlərdir. Yəni, bu vəziyyətdə gəldiyi halda biz bu xəstələrə nə inirik? Yaxşı, əməliyyat, bax, bu yan görüntüdür rənginə. Bu vəziyyətə gəldiyi halda bu xəstələrin artıq əməliyyatdan başqa bir yolu qalmır. Yəni, əməliyyat nədən ibarətdir? Əməliyyatın adı endoproteziləşdirmə əməliyyatdır. 3 slayd əvvələ gələ bilərik mi, zəhmət olmasa, əvvəl görüntü? Endoproteziləşdirmə əməliyyatı nədir? Endoproteziləşdirmə əməliyyatı tamamilə artroza uğramış oynağın oynaq səthini süni oynaqla dəyişərək o insanın ağrısız hərəkətini təmin edən əməliyyat növüdür. Olar mı? Mən sizdən bunu detallı olaraq soruşum. Baxın, deyirsiniz, bunu dəyişirik, eləmi? Söhbət o süni bəli, yəni məsələn bu hissənin belə kəsilib başqası slayt göstərə bilər yordan. Orada çəkmişəm. Təqdim edəcəyəm. Məsələn bu hissəni, yəni dizin diz oynağının bu hissəsi kəsilir, zədələnmiş qığırdaqla bir yerdə. Bu qamış sümüyü dediyimiz qamış sümüyü bu hissəsi kəsilir. Yalnız yuxarı səth hissəsi, eləmi? Tamamilə ön səth, yəni oynaqların bir-birinə təmas səthi tamamilə kəsilir. Bəzən lazım gəldiyi halda diz qapağı dediyimiz bu yumru sümük var yuvarlaq, o onun da alt səthi kəsilir və ona xüsusi metal ərintilərindən yaradılmış bir protezlər var, xüsusi olaraq fərqli markalarda vardır. Onlar xüsusi sementlə oturdulur oynaq səthinə. Bəli, oturdulduqdan sonra artıq bu yaradılmış yeni süni oynaq hesab edilir. Yəni insanın əvvəlki və bu but sümüyünün əvvəlki ideal uzunluğu səviyyəsində. Tamamilə eyni olur. Yəni əvvəlki uzunluğu bərpa edirik. Diz artroza uğramış dizin zaman keçdikcə əyilməsi baş verir və xəstə deyir ki, mən əvvəlcə dümdüz ayaqlarım var idi, zaman keçdi, dizim əyildi, bu dəqiqə o şəklində bir ayaqlarım var. Onu da orada bərpa edirsiniz. Əlbəttə ki, o problemin tək səbəbi diz oynağının iç tərəfindən yeyildiyi kimi, bayaq dediyimiz kimi, diz ortadan əyilməyə başlayır. Və bir əvvəlki slayda gələk və bayaq danışdıq protezlər, yəni süni oynaq qoyuruq, yəni izləyicilər görsün süni oynaq qoyduğumuz protez nədir. Bir əvvəlki slayda gələ bilərik mi, zəhmət olmasa? Bu oynaqlar çox yəqin ki, bu ilə bağlı sizə sual gəlir. Bunların orqanizmin bunları qəbul edə bilməməsi, bir əvvəlkinə insanın bu oynağının nə dərəcədə hərəkət edə bilməməsi və eyni zamanda da neçə illik olması, ömürlüydümü, 3 illiydi, 5 illiydi? Bəli, ondan ibarətdir. Yəni, bir əvvəlki görüntüyə gələk, zəhmət olmasa. Yəni, protezin nə olduğunu əvvəlcə xəstələr bilsin, bəzən protezi xəstələr amput edilmiş orqana qoyulan xüsusi kauçuk materiallar var, məsələn, o olaraq düşünürlər, yəni diz oynaq protezini. Məsələn, protez budur. Baxın, bu diz oynağına qoyulan xüsusi implantdır. Bu, aşağıda qamış sümüyünün üstünə qoyulan xüsusi implantdır. Bu ikisi metaldandır. Bu isə çox yüksək sıxlıqlı bir kauçukdur. Plastik hissəsidir bu. Yəni, bu bizim qığırdağımızı əvəz edir. Bu bizim oynaq səthini əvəz edir, bu iki dənə parça. Orada menskdə olur mu? Xeyr. Yəni onlar tamamilə qaldırıb atılır, yəni oynaq hissəsi. Onun əvəzində bir dəmon qoyulur. Bəli, tamamilə oynaqlar, yəni oynağın qığırdaq hissəsi menski atılır, ön çapraz bağ gedir. Bəzi protez modifikasiyalarında arxa çapraz bağ qoyursan, bəzilərində qorumursan, sırf o cərrahi texnik hissədir. Yəni deyək ki, onlar da əksər hallarda kəsib atırıq və oynaq hissəsi tamamilə təmizləndikdən sonra oynağın bu hissələri yaradılır və arasına plastik hissə kəsildikdən sonra artıq o xəstə əməliyyatdan sonra ilk gün yəni əməliyyat olur xəstə. Gecəni yatır. Gəl belə deyək. Əməliyyatdan sonra aslan birazdan deyək. Olar, yaxşı. Reklam fasiləsinə ayrılacağıq. O ərəfədə sualı olanlar, nəsə öyrənmək istəyənlər, bayaq Tafət xanım zəng vurmuşdu. Ağır acılarından deyir də əziyyət çəkirəm, mən də bilmirəm nə edeyim. Yəni bu mərhələ artıq sizə deyir ki, ya getməlisiniz həkimə, ya nəsə öyrənməlisiniz, soruşmalısınız. Ya da ki, siz özünüzü məcbur etməlisiniz ki, o ağrı biraz da artsın, şiddətlənsin, zülm çəkəsiniz. Yəni, başqa çıxış yolu yoxdur. Soruşmaq istəyənlər 585-35-15-ə zəng vura bilərsiniz. Şəhər telefonudur. Tamamilə ödənişsizdir Airbnb telefonu. Biz isə qısa reklam fasiləsindən ayrılacağıq. Qısa. Və başqa bir məsələ var da sizə deyəcəm. Bizim dostlar var. Azərbaycanın yeni yaradılan unikal bir sistem tesqal.az portalı bu sayt vasitəsilə həkimlər pasientlərini görə bilərlər, pasientlər həkimlərdən üst tuta bilərlər, amma onlayn qəbula yazılmaqla daxil olursunuz, evdə mobil telefon, planşet, kompüterinə isə tesqal.az yazırsınız. Orada istənilən xəstəliklə bağlı
seçirsiniz probleminizi, sizin qarşınızda o xəstəliyi aradan qaldıran, o problemi müalicə edən həkimlərin siyasi açılacaq və oradan siz, sizə uyğun həkiminizi tapırsınız və ona üz tutursunuz. Təşəkkürlər dostlarım, uğurlar. Yeri gəlmişkən, Sənət Ağayevdə rtsqal.saytında qeydiyyatdan keçən həkimlərimizdən də oradan da müraciət edə bilərsiniz, üstə bilərsiniz. Və canlı efirdə nəsə soruşmaq istəyənlər, ekranda telefon var, buyurub zəng vura bilərsiniz, 585-35-15. Tamamilə pulsuzdur bu nömrəmiz. Və artrozlardan danışırıq. Doktor, çox qısaca tamaşaçılarımız üçün fərqləndirmək üçün deyin. Çünki biz oynaqlarla bağlı çoxlu problem bilirik. Məsələn, poliartritlər bilirik, artrit bilirik, revmatoid artrit bilirik, sadalasaq çoxdurlar. Bax, fərqini zəhmət olmasa qısa deyin. Artroz nədir, artrit nədir? Artrit nədir? Artrit oynağın iltihabı xəstəliyidir. Yəni, oynağın iltihabı xəstəliyini yaradan bir sürü xəstəliyi ola bilər, çox ola bilər. Yəni. Bu, revmatizmdə ola bilər, zədələnmələr də ola bilər, yəni infeksiyalar ola bilər. Bunlar hamısı artrit deyilən iltihabi oynaq xəstəliyi yarada bilmə imkanı var. Yəni, bu artrit geniş məfhumdur. Yəni. Artroz, artıq artroz, yəni artrit kimi oynağın iltihabi əlamətlərini özündə daşıyan, amma yanaşı olaraq mütləq qırdaq zədələnməsi. Yəni, sırf mexaniki problemdir. Sırf olaraq qırdağın zədələnməsi artroz xəstəliyində başlıca rol oynayır. Amma artritdə qırdaq zədələnməsi olmaya da bilər. Yəni, artroz artritin əlamətlərini öz içərində cəmləşdirir. Yəni, artrozda artrit əlamətləri var. Yəni, iltihabi oynaq əlamətləri var. O, oynağında qızar, şişdi, ağrıyır, isti artışı var, istili artışı var demək, bu artıq artrit deməkdir. Doktor. Amma artrit olan xəstədə artroz olmaya bilər. Yəni, fərqlidir. Əgər artroz varsa, onun çarəsi və müəyyən artıq mərhələni keçibsə, orada olan qığırdaq yeyilibsə, sümüyə gəlib çatıbsa, ağrı, sızıltı, yəni orada vəziyyət o həddə gəlib çatıbsa, onun çarəsi yalnız orada, deyək ki, protezin ona qoyulmasıdırmı, yoxsa başqa hansısa formada müalicə, ya da davə dərmanla, ya da nəyəsə vurmaqla, maya vurmaqla, nəyini müəyyənin çarəsi? Çox yaxşı sualdır. Yəni, gələn xəstələrdən bəzi, yəni müəyyən qrup xəstələr, məsələn, çox, əslində, əksər xəstələr çox irəli dərəcədə zədələnmiş halda gəlir müayinəyə. Yəni, irəli dərəcədə zədələnmiş müayinəyə gəlir və xəstənin artıq rentgenə baxdıqda, müayinə elədikdə, xüsusilə də biz xəstənin rentgenə görə, ümumiyyətlə, travmatologiya, ortopediyada əlbəttə ki, rentgenin çox böyük təsiri var müalicə taktikasına görə, amma sırf artrozun üzərində dayandığımızda rentgenə baxaraq, tamam, sizdə yəni, artıq bu əməliyyatı eləməliyik deməyimiz düzgün deyil. Yəni, başlıca olaraq xəstənin şikayətləri vacibdir. Çox ciddi dərəcədə artrozu olub, bəzi xəstələrdə şikayət olmaya bilir. Yəni, çox cüzi şikayətlər ola bilir. Məsələn, 2 kilometr gəzirəm, amma ondan sonra başlayır ağrılarım. Pilləkən çıxarda ağrım çox da yoxdur deyənlər var. Onu belə yoxlaya bilərikmi, hansı formada? Əlbəttə ki, yəni, sadəcə dizini bükməklə, bükü basmaqla, kreptus səsi gəlirsə, o kreptus səsindən sonra artıq olur. Uşaqlar, doktor, daim gəlmirsə, ara bir olursa? Yoxlayırıq hamımız. Artıq onun müəyyən kriteriyaları vardır. Yəni, o xəstə hər gün arkəsi qəbul edəmək məcburiyyətindədirmi? Nə qədər məsafə sonrasında ağrıları başlayır? Bu ağrılar gecə onu yuxudan uyandıran ağrıları varmı? Yəni, bununla dərəcəsini bilmək olur, deyəmi? Əlbəttə, xəstə həkimə gəldiyi zaman, həkimdən istəyi nədir? Ən başında sual odur. Yəni, ağrıları azalsın mı, yoxsa ağrılardan qurtulsun mu? Yəni, artıq çox irəli dərəcədə və çox irəli dərəcədə şikayəti olmuş xəstələr, şikayət olan xəstələr və rentgenolojik olaraq da çox irəli mərhələdə olan artrozlu xəstələrin tək çarəsi endoprotezləşdirmə olur. Doktor, necə yoxlayırıq? Necə yoxlamalar? Yəni, əyləşir eləmi, yoxsa ayaq üstə? Əslində, uzandırmaq vəziyyətdə etmək. Uzan, Murad. Uzan. Yox, uzandırmaq istəyirsiniz. Yəni, buradan deyim, yəni, uzanıqlı vəziyyətdə onsa yaşlı insanlar uzandıqdan sonra dizini bükü basırsa və yaxud bu çanamı hərəkət etdirirsə, adətən səs dizdən gəlir, amma məsələn, bu çanam oynağında fərqlidir, indi oradan da danışacaq. Diz oynağını hərəkət etdirirsə, ilk səsdən, yəni kreptus, xırtıltı səsindən bilirsən artıq qırdağın yiyildiyini. Ön sırada əyləşənlər, arxa sırada əyləşənlər siz etmirsəz də olar. Deməli, ayaqlarını qaldırıb saldırırlar. Əlbəttə, dizini bükü basır. Eləyin. Səs var mı? Yoxdur. Bursa ona baxır, dedi, ondan gəlir deyəsən. Artrozu olmadığına görə. O bir ayağı baxır. Nasıl gəlirsən? İki ayağımız var, yalnızdan çıxıbsın. Yoxdur. Səs yoxdursa deməli artroz yoxdur mu? Yəni, səs yoxdursa, kreptus yoxdursa, böyük ehtimal artrozu yoxdur. Təbrik edirik sizi, sağlamsınız. Bu daha yaxşı insanlarda demək olar ki, rast gəlmir. Artroza rast gəlmir, sıxılı çox aşağıdır. Yəni, dediyim kimi, çox ciddi problemləri olmalıdır ki, başqa xəstəlikləri ki, artroz yaransın. Bunu eləyəndə səs varsa, artroz var. Yaşlı insanlardan danışırıq. Yaşlı insanlarda. Yaşlı insanlarda, əgər ciddi şəkildə, kreptus ciddi şəkildə səs gəlirsə, sürtülmə səsi.
Bu çox böyük ehtimal artrozun olduğunu deyir. Hər şey 100 deyil, %100 deyil tipdə. Ona görə də yenə də %100 demirəm. Böyük ehtimal vardır. Əlbəttə, yaşlı insanlarda bu səs gəlirsə, böyük ehtimal artrozdan şübhələnməlidir. Və eyni zamanda başqa şikayətlər də var. Ağrısı varsa, məsafə, müəyyən məsafə qət elədikdən sonra ağrıları yaranırsa, gecə yuxudan oyandıran bir ağrısı varsa, ümumiyyətlə, oynağı ağrıyırsa və əlavə olaraq bu şikayətlər də varsa, mütləq şübhələnməlidir. Artroz gəzəndə mi çox ağrıyır, yoxsa sakit yanında? Yəni, erkən mərhələlərdə üzərinə basaraq gəzəndə müəyyən məsafəni ağrıyır. Vaxt keçdikcə, əvvəl 2 kilometrdən sonra ağrısı başlayan insanlarda, əvvəlcə 1 kilometr sonra vaxt keçdikcə, 500 metr, 10 metr elə olur ki, 5 metr məsafəni belə gəzə bilmirlər. Ayaqda qala bilməyəcək dərəcədə ağrılar yaranır. Yenə dediyim ki, gecənin bir yarısı yatdığı yerdə də ağrısı başlaya bilər. Yenə dediyim ki, bayaq artroz artritli olduğu üçün, yəni iltihabi oynaq xəstəliyidə olduğu üçün, hərəkət eləməsə də gecə anidən şiddətlənən ağrıları olur o insanların və yuxudan oyandıra bilir. Və dediyim kimi, endoproteziləşdirmə əməliyyatı o xəstələrin son çarəsidir. Bu bir dəfəlik çarədirmi? Bu bir dəfəlik çarədir, bəli. Yəni 3 illik, 5 illik, 10 illik deyil? Xeyr, yəni belə bir şey deyim, endoproteziləşdirmə əməliyyatı tamamilə insan həyatını komfortlaşdırmaya yönəlik yaradılmış bir texnikadır yəni. Yəni ağrısız olsun oynaq. Ağrısız oynaq bərabərdir ağrısız hərəkət. Ağrısız hərəkət bərabərdir komfortlu, yəni rahat həyat. Yəni ona görə də konforlu həyat keçirmək istəyirsə mütləq bu protezləşdirmə əməliyyatı son mərhələlər isə təklif edilən tək çarə olur. Bax burada gördüyümüz məsələn diz hər iki diz oynağıdır. Sağ sol ikisinə dilədiyimiz diz protezi əməliyyatıdır. Və bir sonrakı slayta keçək. Bu rentgenoloji olaraq görüntüdür. Və tez-tez xəstələrin bir sonrakına keçək. Burada asıl çox ciddi şəkildir. Bayaq müəyyən məsələ var idi baxın. Bəli. İki tərəf tamamilə oturub. Bax bu yanından görüntü tamamilə oturub. Yəni burada artıq qığırdaq olmayan bir xəstədən söhbət gedir. Doktor, bəzən insanlar bu xəstəni əməliyyat elədi. İndi göstərəcəm o xəstəni. Tamamilə məsələn etiraz edirlər ki, istəmirlər onlar qapaqların qoyulması. Nə olacaq? Heç bir şey olmaz. Gəzə bilməyəcək, ağrı gəzə bilməyəcək, ağrısı olacaq. Vaxt keçdikcə diz oynağında artıq çox olmur. Yəni çox illər lazımdır ki, orada problem yaranır. Bu çanaq oynağında indi ondan danışacağıq. Vaxt keçdikcə qığırdaq tamamilə yığılıb altdakı sümük üst-üstə çıxdığı üçün bu sümüyün başı çanaq oynağına bitişir. Ona deyirlər ankilos. Ümumiyyətlə, orada hərəkət olunur. Tamamilə məhdudlaşır. Yəni, sümüyü qırıq şəkildə qaynayır sümüklər bir-birinə. Çünki sümüklərin bir-birinə qaynamamasını təmin edən aralarında olan qığırdaqdır. Olmadıqdan sonra sümüklər bir-birinə qırıqmış kimi qaynayırlar. Və hərəkət də azaldığından sonra? Hərəkət sıfır olur. Yəni, o insanların hərəkət olunur. Mən özür istəyirəm. Bizim verişimizin vaxtına çox az qalır. Bayaq biz interaktivdə bir sual təqdim etmişdik ki, yediyimiz süfrə duzu. Gedib orada artroz yaradar mı? Adətən el arasında deyirlər ki, mən oynaqlarımda, ayaqlarımda duz var. Və çox zamanda deyirlər ki, duzu az ye də, sənin ayaqlarında, oynaqlarında duz varsa duzu az ye. İndi biz də soruşuruq ki, sizcə bu yaradar mı? Bəli deyir 53%, 22% xeyr deyir, qalanları da bilmirik deyir. İndi sizdən soruşuruq. Yediyimiz duz, orada duzlaşma yaradar mı? Yəni artroz. Duzun duzlaşmaya heç bir əlaqəsi yoxdur. Yoxdur. Duzun duzlaşmayla heç bir əlaqəsi yoxdur. Heç bir əlaqəsi yoxdur. Xeyr, təzimlər düzdür. Yəni, hər şey normal daxilində, təbii. Amma yəni, o duzun orada olan duzlaşma deyilən bir problemə. Heç bir əlaqəsi yoxdur. Ümumiyyətlə, orada duzlaşma olmur. Xeyr, ümumiyyətlə, sadəcə kreptus yenə xırtıltı səs gəldiyi üçün hər kəs onu duz olaraq düşünür, amma duzlaşma yaranmır. Orada bir duz yaranmır yəni. Bir sonrakı görüntüyə keçsək, bu xəstənə əməliyyat elədi. 73 yaşında idi bu qadın. Və xəstələrin tez-tez verdiyi sual, əməliyyatdan sonra neçə bir əməliyyat oldu, 6 ay yatdı, 1 il yatdı, yataq xəstəsi oldu. Bir nə baxdan, ayağı qalxdı? Bu rentgenoloji görüntüsüdür və bu əməliyyata edirik ki, o xəstə ən qısa zamanda, yəni bir gün sonra əməliyyat ayağı qalxmış olsun. Bir sonraki videomuzda görəcək. O boyda dəmirdən, o boyda əməliyyat. Əlbəttə, bu protezdir, bu arada görünməyən hissə bu kauçuk hissədir. Kauçuk qırdağı əvəz elədiyi üçün, məsələn, kauçuk rentgendə görünmürdü. Bu dəmir metal hissə olduğu üçün görünür. Bir sonrakına keçsək, zəhmət olmasa, bu bir gün sonradır əməliyyatdan. O boyda əməliyyat eləmişsiniz, sümüyü kəsmişsiniz, oranı nəsə takmışsınız, bir gündən sonra gəzir. Bir gündən sonra xəstəni qaldırdıq, xəstəni qaldırdıqdan sonra sağ ayağını əməliyyat eləmişik, gəzir. Diqqətən fikir verilsə, bəlkə burada hiss olunmur, amma sağ ayağı indi 3-cü videoda görüləcək. Orada düzəlmişdir. Məsələn, bu əməliyyatdan 6 həftə sonraki görüntüdür. 6 həftə sonra? 6 həftə. Doktor, orqanizmdə bu kənardan olan bir şeydir də istənən halda. Bunu sorudan heç bir narahatlığı, bir orada xeyr, ağrısı... Tamamilə heç bir reaksiya vermir yəni. Hiss eləmir heç nə ki, orada dəmir var. Bu 6 həftə sonra olan görüntüdür xanımın, 73 yaşındadır. Bu arada xaçmazlı idi xanım, ona salamlar xaçmazlı.
Məsələn, buradan Allah şəfa versin. Bax bu xəstənin sağ ayağıdır. Məsələn, görürsüzmü necə düzləşib? Bayaq deyirdiniz, ayaq əyriləndən sonra düzləşirmi? Baxın, sol ayaq əməliyyat olmayan tərəf. Necə əyri? Sağ, daha doğrusu sağ ayaqdan söhbət gəlir. Burada sağ ayaq əməliyyat olan tərəfdə, sağ ayaq əməliyyat olan tərəf necə düzdür? Yəni bu 6 ay sonrakı əməliyyatdan sonrakı nəticədir. Yəni göründüyü kimi yataq xəstəsi olaraq qalmaq. Əməliyyat oldum, qalxa bilmədim. Əməliyyat oldum, əsanı ata bilmədim. Dəstəklə yeriyirəm. Elə bir şey yoxdur. Teknik olaraq düzgün yerinə yetirilir. Yetirilirsə o xəstə ayağa qalxaraq 5 gündən sonra dəstəksiz yeriyir. Doktor, bunu nümayiş etdirməyiniz çox gözəldir. Çünki insanlar adətən həqiqətən qorxurlar, necə olacaq, necə yeriyəcəm deyə. Bir əvvəl görüntüyə zəhmət olması gərək. Tez üzərində artıq saat bu da oynağında. Bu çana oynağının artıq uzundan danışılır. Bir əvvəl görüntüyə gələk. Doktor, mən o ərəfədə sizdən onu öyrənmək istəyirəm. Deyək ki, orada artıq həm yuxarı tərəfdən, həm aşağı tərəfdən o protezi qoydunuz. Bəli. Çox insan bu sualı ola bilsin ki, vermək istəyir ya da fikirləşir. O dəmirin, o metalın orqanizmimizin nəsə bir təsiri belə bir şey var. Yəni illər keçdikcə əlbəttə ki, metal çevrəsində metalloz dediyimiz o sürtünməyə bağlı metal səziyyələri yarana bilər. Amma bu həddən artıq çox çəkili olan insanlarda və çox ilər zamanda, təxminən 10 ilə yaxın və yaxud daha çox ilər müddətdə yarana bilən bir haldır. Bu protezin istənməyən tərəfləridir, amma çox nadir hallarda görülür. Yəni qopan sümük səziyyələri orada kapsulu metal səziyyələri kimi, qəlpələri kimi doldura bilir. Yəni amma ona qarşı cavab reaksiyası demək olar ki, yaranmır. Yəni bu sadəcə protezin özü illər keçdikdən sonra zədələndikdə və yaxud bu və ya digər səbəbdən dolayı protezi çıxartmaq məcburiyyətində qalındıqda, məsələn, infeksiya bunlardan biridir. Onu da görmüş oluruq. Bu ona görə də yəni bu çox illər sonrakı problemdir. Yəni məsələn bu but çanağı oynağının artrozudur. Görürsünüz, burada budun baş hissəsidir, bu çanağın yuva hissəsidir. Vaxt keçdikcə qırdaq zədələnir və bu hissəsi tamamilə çanağın bu hissəsinə oturur. Bayaqdan bu xəstələrin də ilk şikayətləri ağrıdır və ağrı daha çox qasıq nahiyəsinə yayılır. Yəni but çanağın ön hissəsinə yayılır, daha çox arxa hissəsinə deyil. Yəni but çanağı artrozunun ağrısı daha çox ön hissəsinə yayılır. Eyni ilə diz ağrılarında olduğu kimidir. Xəstə ayağa qalxmaqda, üstünə yük verməkdə çətinlik çəkir. Vaxt keçdikcə burada da pres peynidir obesini. Bir keçək o bir slayda. Burada keçə bilməyəcəyik, təsir keçə bilməyəcəyik. Yaxşı. Bizə deyirlər, siz keçin o bir studiyaya, daha gedin ki. Eyni əməliyyat burada da icra olunur. Burada da protez qoyulur və eyni 3-5 gün xəstə yatır, yatdıqdan sonra da evə göndərilir. Aydın, təşəkkür edirik doktor sizə. Bugün bizim qonağımız Sənan Tağıyev idi. Bayaq sual vermişdik. Qanda qırmızılığı verən nə idi və qırmızı nə idi? Elfəsitlərdən danışırdıq biz. Seymur Məlikov və Ləman Muradova bugün bizim qalibimizdə hərəsində 2 nəfərlik dəvətnamə təqdim olunacaq. Ayın 2-si üçün də, yanvarın 2-si üçün də Heydər Əliyev sarayında yeni gəlir, xoş gəlir uşaqlar üçün şənliyə və dekabrın 21-də yeni Heydər Əliyev sarayında əla bir konsert olacaq, yeni il gəlir. Təşəkkür edirik, minnətdarımızı bildiririk. Siz də çox sağ olun, gəldiniz. Sağ olun, özünüzə yaxşı baxın. Təşəkkür edirik, doktor. Sağ olun.